Kremlin sözçüsü Dmitri Peskov Rusiya silahlı qüvvələrinin Ukraynada hərbi əməliyyat zamanı itkiləri ilə bağlı vəziyyəti şərh etməyib. Jurnalistin martın 21-də Komsomolskaya Pravda nəşrində dərc olunan və Müdafiə Nazirliyinin rəsmi məlumatlarından ciddi şəkildə fərqlənən itkilərlə bağlı məlumatları şərh etməklə bağlı xahişinə Peskov heç bir məlumat verə bilmərəm. Bunu Komsomolskaya Pravdadan soruşmaq lazımdır deyə cavab verib. Mətbu orqanın əməkdaşı Aleksandr Gamov isə vəziyyətə aydınlıq gətirərək bildirib ki, Komsomolskaya Pravda saytı hakerlərin hücumuna məruz qaldığından itkilərlə bağlı bir neçə dəqiqəlik fake məlumat yayılıb və bir çox kütləvi informasiya vasitələrinin bundan xəbəri var. Bizim itkilər barədə məlumatı hərbi əməliyyat zamanı səsləndirmək səlahiyyətimiz yoxdur. Bu, yalnız Müdafiə Nazirliyinin səlahiyyətindədir deyən Rusiya Prezidentinin mətbuat katibi həmçinin qeyd edib ki, Kreml Rusiya və Ukrayna nümayəndə heyətləri arasında keçirilən görüşlərin təfərrüatlarını danışıqlar prosesinə zərər verməmək üçün açıqlamır.